Badamdarda sürüşmənin qarşısını almaq üçün Fövqəladə Hallar Nazirliyinin Yaponiya şirkətləri ilə başladığı əks tədbirlər çərçivəsində işlər sürətlə davam edir. Burada yeraltı suların kənarlaşdırılması üçün müəyyən işlər görülüb. Hazırda isə dərinliyi 9 metr olan dəmir beton suvaylar üzərində istinad divarları inşa edilib. Birinci teras üzrə bu işlər yekunlaşdırılıb. Hazırda isə ikinci teras üzrə dəmir beton suvayların quraşdırılması işləri davam etdirilir. Sürüşməyən əsas səbəbkarlarından olan yeraltı sulan ərazidən kənarlaşdırılması üçün tədbirlər hazırlanmışdı. Həmin tədbirlərdə dərinliyi 30 metr olan 3,5 metr diametrli dərin vertikal istiqamətə quyular qazılmışdı. Həmin quyuların içərisindən isə uzunluğu 50-60 metr uzunluğunda olan üfüqi istiqamətdə su götürücülər quraşdırılmışdı. Və hal-hazırda o işlər yekunlaşdırılmışdır və aparılmış müşahidələrə görə yeraltı sulan səviyyəsi 7-8 metr aşağı düşmüşdü. Bu mərhələ yekunlaşdıqdan sonra isə digər mərhələlərdə Batamdar 20-ci sahə avtomobil yolunun sağ tərəfində dərinliyi 9 metr olan dəmir beton suvaylar üzərində istinad divarı inşa edilmişdir. Bu işlər yekunlaşdırılmış. Yolun bir hissəsi torpaq kütləsindən təmizlənmişdir. Terraslarda dəmir beton suvaylar üzərində rosveklər quraşdırılmaqla yamac bərkitmə işlərinə başlanılmış. Birinci terras üzrə işlər yekunlaşmış. Hal-hazırda gördüyünüz ikinci terras üzrə dəmir beton suvayların vurulması işləri həyata keçirilir. Bu mərhələlər qutarıldıqdan sonra isə yamacın yuxarı hissəsində ankerləmə işləri davam edəcək. Bu da yamac bərkitmə işlərinə aiddir. Yəni burada ankerlərə dərinliyi 5-6 metr olmaqla ankerlər vurulacaq və bu vurulduqdan sonra isə üzəri betonla hamarlanacaqdır. Bu mərhələlər qutardıqdan sonra isə bizim sürüşmə sayəsində infiltrasiya olunmuş digər suları kənarlaşdırmaq üçün, ehtimal olunan suları kənarlaşdırmaq üçün qaleriyalar quraşdırılacaqdır ki, bu da ki, drenaj şəbəkəsidir, yəni əlavə suları sayədən kənarlaşdırmaq üçün. Bu işlər yekunlaşdıqdan sonra isə yamacda abatlıq işləri həyata keçiriləcək, yamac tam formaya torpaq hamarlama işləri aparılacaqdır.